Qərbi televiziyasında yayımlanan İlgi Zəzə verişindəki çıxışları ilə gündəmə gələn şairə ilhamə bədən şəkilləndirmə əməliyyatı etdirib. Mətbuatası xəbər verir ki, o bədən şəkilləndirmə əməliyyatından sonra ilk dəfə efirə çıxıb. Verilişin aparıcısı İlgiz onun xeyli çəki atdığını ifadə edib. Verilişin bəzi qonaqları şairənin xeyli gəncləşdiyini ifadə ediblər. Bildirilib ki, şairə ilhamə üzündə də estetik prosedurlar həyata keçirəcək.